Şəhidlərin xatirəsinin əbədləşdirilməsi, onların qəhrəmanlıqlarının təbliği məqsədi ilə Şəhidlər Unudulmur layihəsi icra olunur. Layihə çərçivəsində orta ümumi təhsil məktəblərinin ən qabaqcıl siniflərinə şəhidlərin adları verilir. Bu siniflərdə yaradılan güşələrdə Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsi əbədləşdirilir. Əməkdaşlarımız belə məktəblərdən birində olublar. Zəqətalada fəaliyyət göstərən Ağdam 152 nömrəli köçkün tam orta məktəbində bu rayonla yanaşı Laçın, Şuşa, Cəbrayıl rayonlarından olan şagirdlər təhsil alır. Bu məktəbin sinif otaqlarına hər bölgədən bir şəhidin adının verilməsi təsadüfi deyil. Bu məktəbdə müxtəlif rayonlardan olan şagirdlər təhsil alır. Məhz onların təşəbbüsü ilə siniflər vətən müharibəsində qəhrəmancasına həlak olan şəhidlərin adını daşıyır. Məsələn, ikinci sinif Şahgündüz Cabbarovun adını verilib. Digər sinif isə Xudayar Yusifzadənin adını daşıyır. Burada Polat Həşimovun da adına rast gəlmək mümkündür. Siniflərə şəhidlərin adının verilməsi isə şagird və müəllim kollektivinin öz seçimidir. Biz sinif yoldaşlarımızla qərarə aldıq ki, sinifimizə Cabbarov Şahgündüz adını verək. O, Şahgündüz Cabbarov Füzuli, Qubadlı, Uğurun da gedən döyüşlərdə iştirak etmişdi. Biz onun haqqında bütün məlumatları bilirik və o Füzuli uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Sinif otaqlarından birinə şəhid Vüsal Məmmədovun adı verilib. Səbəbi isə sinifimizin şagirdi Murad Qurbanov gəldi, dedi ki, müəllimə, bizim qohumlardan Vüsal Məmmədov şəhid olubdur. Mən onun haqqında ətraflı öyrənmişəm, videolarda çəkib gətirmişəm. Uşaqlarla məsləhət etdik ki, bizim sinifimizə Vüsal Məmmədovun adını verək. Məktəb kollektivinin ən böyük arzusu isə tezliklə işğaldan azad edilən torpaqlara səfər etmək, şagirdlərdə vətənə məhəbbət hissinin yüksəlməsini aşılamaqdır. Ceyhun Səbahəddinoğlu, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Zaqatala.